Gələn ay Azərbaycanın Avropa İttifaqının tərəfdaşlıq sazişinin imzalanması gözlənilir. Həmişə də belə bir situasiya yaranır ki, Azərbaycanla Avropa arasında yaxınlaşma olanda Azərbaycanla bağlı təhlükəsizlik problemləri ortaya çıxır. Siz necə düşünürsünüz? Bu problemlər nə qədər vaxtlıdır və gözlənilir? Təhlükəsizlik problemlərindən çox Azərbaycan üçün xüsusi təhlükələr yaradırlar. Bu məsələni daha çox belə izah edə bilər ki, adətən fikir vermişsinizsə, insan haqları ilə, insan hüquqları ilə bağlı məsələlərin sanki qəsdən kəskinləşdirirlər, sərtləşdirirlər, elə şərait yaradırlar ki, və burada yaradırlar, ona görə deyirəm ki, xarici qüvvələrin təsiri var. Azərbaycanın Avropaya yaxınlaşmasını istəməyənlər var. O xarici qüvvələrin burada adamları var və onlar sadəcə sıradan bir adamlar deyillər. Müəyyən bir səlahiyyət sahibləridirlər. Olurdu, maksimum çalışırlar ki, Azərbaycan heç cür Avropaya yaxınlaşmasın. Bu istiqamətdə ən çox Avropa İttifaqının tələbləri nədirsə, o tələblərin əksi olan bir hadisələr baş verir. O tələblərə uyğun olmayan hakimiyyət tərəfindən qərarlar qəbul olunur. Və o qərarların qəbulunda biz nəticəsində Avropa İttifaqı ilə bizə lazım olan uyğunlanan saziş imzalamır və neçə illərdə bilirsiniz ki, ləngidilir. Hər dəfə də siyasi məhbus məsələsindən tutmuş, insan haqlarının pozulması, digər məsələlər, əsas, özü də bilirsiniz ki, əsas məsələ insan haqları ilə bağlı olan məsələlərdir. Bu ərəfədə təhlükəsizlik deyəndə, təbii ki, burada terror baş verirsə, buna xüsusi bir belə deyək ki, göstərilmir, maniyə kimi göstərilmir. Çünki terror hər yerdə baş verir, Amerikada da baş verir, Fransada da, Avropada da hər yerdə baş verir. Yəni, burada yeganə bizə mani ola biləcək bir şey varsa, bu düşmənlərimiz Ermənistan tərəfdən ola bilər ki, cəhbə xəttində, təmas xəttində hər hansı bir belə deyək ki, təxribat törətsinlər, təxribat nəticəsində biz cavablar verək. Bu günləri Ermənistanın müəyyən bir imici var da ki, bu məxməri inqilabdan sonraki Paşinyan demokratdır, ümumiyyətlə ölkə demokratikdir və bizsə imicimiz bir o qədər də yaxşı deyil. Ona görə də bu istiqamətdə ola bilər. Bir də ki, daxildə, yenə deyirəm, müəyyən bir siyasi məhbusların əlaqədar ən azı bir qərar qəbul olunmasa, onlar azad olunmasa, və yaxud da yeni siyasi məhbuslar yaranarsa, bu bizim üçün təhlükədir və Avropa İttifaqının sazişə mani ola biləcək işlərdir. Yəni, belə deyək, bu saziş fonunda, saziş imzalaması fonunda qəribə hadisələr baş verir. Cəlilabadda aksiyalar başladı, Şəmkirdə, bir neçə rayonda bu hadisələr baş verir, etiraz aksiyalar. Bu nəyin nəticəsidir? Etiraz bax, hadisələr ilə yetişdirirlər ki, hakimiyyət müəyyən addımlar atsın da, əks addımlar atsın. Bax ki, hər hansı bir etirazın özü normal bir, hansı cəmiyyətdə etiraz varsa normaldır. Amma o etirazın qarşısı əgər qanunla deyil, tutaq ki, xüsusi bir sərtliklə alınır, yenidən həbslər başlanırsa və bu məsələ xüsusi qabardılırsa, yəni ki, tutaq ki, hüquq təşkilatları tərəfindən, mətbuat tərəfindən, dünya tərəfindən qabardılırsa, siz deyən kimi, burada axtarmaq olar o təhlükəni, yəni ki, o təxribatı daha doğrusu. Axtarmaq olar varmı? Amma siz deyən məsələlərdəki miqyas kifayət dərəcədə aşağıdır, paytaxtdan kənardır, yəni informasiya məkanından müəyyən dərəcədə uzaqdır. Mən inanmıram ki, əyalətdə baş verən hadisələr və hakimiyyət də ona xüsusi bir qəddarlıqla, xüsusi bir sərtliklə reaksiya verməyəcək. Hər halda onlar da öz məsuliyyətlərini dərk edirlər ki, ciddi bir saziş imzalamanın ərəfəsindədirlər. Mən belə deyək, həmişə Rusiya saziş imzalamasının təbii ki, istəyir və həmişə də burada müəyyən Azərbaycanda gözlənir ki, Rusiya müəyyən addımlar ata bilər bu sazişin alınmaması üçün. Sizcə Rusiyanın belə şey, burada təhlükə yaratmaq üçün, ən azı hakimiyyəti çəkindirmək üçün bir vasitəsi var, imkanları var mı? Bəlkə də burada hər hansı siz dediyiniz məsələlərdə ən çox təhlükə törədə biləcək, təxribat törədə biləcək bir xarici qüvvə varsa, onun başında Rusiya gəlir. Yəni ki, onların imkanları doğrudan da kifayət dərəcədə çoxdur. Onların imkanları həm fiziki nöqtəyi nəzərindən çoxdur, həm buradakı adamlarla, həm 5-ci kolonla, yəni kifayət dərəcədə alt yapıları var onların, yəni bu əlaqələr vasitəsilə. Burada sözlə də ola bilər, sifarişlə də ola bilər, yəni ki, məsələlərdən kənar dayanan. Amma bilirsiniz ki, məsələlərdən artıq sözlə, əvvəlki kimi ki, bundan keç, bu artıq keçmir.
Heç bunların ən yaxınları Ermənistandır. Ermənistana da keçmədi. Hələ Sarkisyanın dövründə keçmədi. Yəni, mən hesab edirəm ki, hansısa bir Rus məmurunun bura gəlib, hansısa bir tapşırıq verməsi və yaxud da ki, telefon zəngi məsələsi, inanmıram ki, artıq bu cür ciddi məsələnin, qlobal məsələnin qarşısını biz telefon zəngi ilə qarşısı alırız. Bu olmayacaq. Çünki bizim kifayət dərəcədə Azərbaycanın kifayət dərəcədə əks arqumentləri var Rusiya qarşı ilə, əks arqumentləri var. Bu yerdə qalan məsələlər, bəli, Rusiya digər təhlükələr törədə bilər. 11-ci yerdə dediyim kimi, bəvən o 5-ci kolon vasitəsində elə addımlar ata bilər ki, hakimiyyətdə də müəyyən güclər maksimum sərt tədbirlər görərlər, qəsdən sərt tədbirlər görərlər. Bu işləri gördükləri halda, bax, Rusiyanın imkanları buradadır ki, qəsdən sərt tədbirlər görün və bunları genişləndirin. Hətta onu ən çox yayın ilə Rusiya mətbuatının özü olacaq onda. Biləsiniz, çünki Rusiya mətbuatının daha çox oxunur, nəinki bizim mətbuatda, belə deyək. Onlar daha çox yaya biləcəkdir. Bu mənada hər şey ölçülüb-biçilməlidir, hakimiyyət tərəfindən ölçülüb-biçilməlidir. Bu məsələlərdə təxribat amilinin olduğu, onlar üçün hər hansı bir hadisə baş verirsə, birinci növbədə o saat qərar qəbul olunmamalıdır. Ölçülüb-biçili, yəni ki, maraqlarımıza uyğun qərarlar qəbul olunmalıdır. Azərbaycanın hüquq mühafizə orqanları, istiqamət orqanları bu təhlükələrin qarşısını almaq üçün nə qədər hazırlıqlıdır? Siz necə fikirləşirsiniz? Mən hüquq mühafizə orqanları bir tərəfə dursun, xüsusi xidmət orqanı bu işdən bəli, yəni ki, hüquq mühafizə orqanları deyəndə adətən biləsiniz də indi, yəni ki, prokurorluq, Daxili İşlər Nazirliyi, maksimum bunlar hər hansı bir hadisə baş verəndən sonra maksimum çalışırlar ki, bu işi ətrafında iş görsün. Amma xüsusi xidmət orqanı yəni konkret olaraq dövlət təhlükəsizlik xidməti məhz əsas vəzifəsi bu iş təxribatların qabaqcadan bilib qarşısını almaqdır. Mənə elə gəlir ki, bu istiqamətdə konkret olaraq yəqin ki, ölkə rəhbərliyinin göstərişləri də var, çünki ciddi bir hadisənin ərəfəsindədirlər və hər hansı bir hadisənin baş verə biləcəyi haqqında xüsusi xidmət orqanı bu işləri görür və qabaqcadan da informasiya verir ki, qarşısı alınsın. Hər halda mən inanmıram ki, belə bir xüsusi bir ciddi hadisə baş versin və hakimiyyət ona bir sərt reaksiya versin insan haqları ilə bağlı olaraq və yaxud da burada hansısa digər bir təxribatlar baş versin. Məncə, bunu qarşısı, eləmək istəyənlərin də qarşısı alırlar. Çünki hiss olunur ki, artıq Azərbaycan hakimiyyəti də qərarlıdır bu məsələdə. Həmən, siz də bu milli dələdəkə müxalif şəriyyətə yer alırsınız. Belə bir fikirdə son iqtihamlarda, realdan, axıcı varasında qarşılıqlı iqtihamlarda bir fikir səhvləndi ki, Avropa İttifaqının sadəcə istənilən müxalifət daxilində təşkilatlar var. Siz belə bir qüvvələrin olmasını var mı sizcə? Varsa da Mən müxalif düşərgənin adamı deyiləm ona görə ki, yəni mən heç bir siyasi partiyanın üzvü deyiləm. Müstəqil fikirliyim və daha çox müxalif yönlü fikirlər bildirirəm. Rəsmi müxalifət hər hansı bir siyasi partiyada təmsil olunur, siyasi hakimiyyət uğrunda mübarizə aparmaqdır. Mən siyasi hakimiyyət orunda deyiləm, ekspert kimi münasibətimi bildirirəm. Mən inanmıram ki, Azərbaycanın müxalifət düşərgəsində söhbət təbii ki, demokratik düşərgədən gedir. Demokratik düşərgədə hansısa bir qüvvə Azərbaycanın Avropa İttifaqına, Avropa İttifaqı ilə tərəfdaşlıq sazişi imzalanması üçün hər hansı bir əngəl, maniyyə törətsin və bunu qarşısını almaq üçün hansısa addımlar atsın. Belə bir şey yoxdur. Ən azı mənim ölkədəki insan hüquqlarının vəziyyətlə bağlı problemləri qaldırır, ümumiyyə yaradır, hakimiyyət çəkindirə bilər. Hakimiyyət, bilsin nədir, o məsələni qaldırır. Qaldıranda hakimiyyət, yenə deyirəm, bir ölçülü-biçülü addımlar atar. Onlar qaldırdığı məsələ nədir bu saatlar? Ən çox qabarılan məsələ siyasi məhbuslar. Qalan siyasi məhbusların azad edilməsidir. Halbuki o siyasi məhbuslar azad edilsə, ən azı belə deyil. Bax, bu saat yerdə qalan o neçə nəfər ki qalıb, onun yarısı azad olunsa, nə olursa da Azərbaycan hakimiyyəti gücdən düşəcək, zəifləyəcək, ya bir şey. Əksinə, hörməti daha da artacaqdır. Bu nöqteyi nəzərindən, deməli, heç bir belə deyə, bəhanə verilməməlidir. Hətta elə bir qüvvə varsa düşərgənin içərisində, müxalif düşərgənin içərisindəki, bax, bu insan haqları ilə bağlı mövqe bildirəcəklər. Hakimiyyət o bəhanəni verməmək üçün müəyyən addımlar atmalıdır. Mən demirəm, 100% dursunlar, ölkədə Konstitusiya dəyişilsin, seçki qanunu dəyişilsin. Ona zaman lazımdır ki, deyək ki, həqiqətən de, demokratik islahatlar başlandı. İli birinci sözün əqli mənasıdır, konstitusiya dəyişilsin. Konstitusiyada hər hansı bir maddə dəyişilməsin, tövlükdə yeni konstitusiya lazımdır. Amma bunu zamanla olacaqdır və yenə deyirəm, sualınıza qayıdıram ki, müxalif düşərgədə heç kəs deməz ki,
hakimiyyətin onu Rusiyanın və hakimiyyət daxili qruplaşmanı yerləşdirir. Yaxşı, onlar nə edəcəklər? Onlar məsələni qabardacaqlar elə. Hakimiyyət o qabarma məsələsinə gedir. Deməli, onda hakimiyyətin özünün marağı yoxdur ona. Bu sazişi imzalamağa. Amma mən bildiyimə görə kifayət dərəcədə maraq var və qərarlıdırlar. Ona görə də nə hakimiyyət elə göstəriş verəsidir, nə də elə bir təxribata qarşı gedəsi deyilir. Azərbaycan demokratiyasını özünə təhdid kimi görən dövlətlərdən biri də İrandır. İran, cənubi İran. İran hər hansı addımları ola bilərmi? Yəni, bu İslam faktoruna istifadə edib ölkədə nə ki, qarışıqlığı yaratsın? Biz Rusiyadan danışdıq da, yəni ki, Rusiya imkanları qədər İranın imkanları yoxdur. Amma İranın imkanları çox həssasdır, yəni dinlə bağlıdır, özünüz dediyiniz kimi. İndiki ərəfədə, indiki dönəmdə İranın özünün vəziyyəti o qədər kəskindir ki, Azərbaycanda bu saat çevrilsin, burada gələn aya qədər burada hər hansı bir başlasın, radikal İslam adım atsın, hakimiyyət ona qarşı çıxacaqdır. Yəni ki, orada sivil hər hansı bir məsələ İran atmır ki, Azərbaycan hakimiyyəti də o ona qarşı geçsin. İran adətən belə deyək ki, radikal İslamçıların əleyhinə hər hansı bir addım atmaq istəyər də. Burada hər hansı bir tutaq ki, Avropalını belə deyək, bir Avropalı nümayəndəsini özü biz bilirik ki, hansısa bir formada terror eləsinlər. Yadınızdadırsa, İranın belə bir göstərişləri zamanında olmuşdu. Bir nəfərə göstəriş vermişdi, tutaq ki, bir yahudini burada öldürsün müəllimi. Və bu da ifşa olunmuşdu, xüsusi xidmət orqanı tərəfindən qabaqçadan qarşısı alınmışdı. Bu tip məsələləri eləyə bilər. Yəni ki, hər hansı bir Avropa nümayəndəsini, yəni ki, sivil ölkədə olanlar burada qətlə yetirilir, Azərbaycan qara kölgəyə düşə bilər. Bəs biz elə əvvəldən danışdıq ki, xüsusi xidmət orqanı nə işlə məşğuldur? Təbii ki, bu işlərin hamısı ilə məşğuldur və bu məsələlərin qarşısını almaq üçün də önləyici məlumatlar, önləyici əməliyyat tədbirləri həyata keçirirlər. Bildiyiniz kimi, siz Qarabağ Komitəsində təmsil olunursunuz. Bəli. Siz Qarabağ danışıqlarının, Boyan danışıqlarının ümidiniz necədir? Bu proses davam edəcək mi? Yəni, İrəliləyiş olacaq mı prosesdə? Paşinyanla Əliyev arasında danışıqlar. Viyana görüşünə heç bir ümidim yoxdur. Viyana görüşünə sonra da məlum oldu ki, elə mən düz fikirləşmişəm ki, ümid yoxdur. Çünki Viyana görüşü bizim üçün nəticəsi olmayan, amma erməni üçün nəticəsi olan bir görüşdür. Sıra növbə. Sadəcə olaraq burada yeganə belə deyək, yenilik ondan ibarət idi ki, Azərbaycan dövlət başçısı ilə Ermənistanın yeni dövlət başçısının ilk rəsmi görüşü idi. Ona əvvəl 3 qeyri-rəsmi görüşü olmuşdu. Bu isə yeni rəsmi görüşüdür. Bir addım atılmalı idi əlbəttə ki, bu addım. Amma bu addım atılanda çox təəssüf ki, mən Azərbaycan tərəfinin kəskin mövqeyini görmədim. Kəskin mövqey yalnız format məsələsi oldu, danışıqların format məsələsi. Və bir də və bu danışıqların format məsələsi də qəbul olunmayacağını elə birinci Paşinyan özü bilirdi ki, bu qəbul olunmayacaq nə Minsk qrupu tərəfindən, yəni vasitəçilər tərəfindən, nə də bizim tərəfimizdən qəbul olunmayacaq. Qəbul olunmadığına görə bu məsələni uzatmaq üçündür. Viyana görüşündə Paşinyan ayın 9-unda Yerkrab Könüllülər İttifaqının qarşısında çıxış eləyəndə bir mənalı şəkildə dedi ki, Viyana görüşündə yalnız format məsələsi müzakirə olunubdur. Format məsələsi, biz 25 ildir formatdayıq. Həmən formatda olduq və elə bir uğurumuz yoxdur. Deməli, Paşinyan nəyə çağırır? Öz tələfləri kimi bu məsələni uzatmaq. Uzatmaq isə işğalçının xeyrinədir. Qarabağ torpaqları işğalda qalır, davam edir. Status quo dəyişmir. Biz konkret bu məsələdə, konkret Azərbaycan addımlar atmalıdır. Artıq birisi necədir? Vaxt qoyulmalıdır Ermənistan. Ya bu olacaqdır, ya başqa cür tədbirlər görüləcək. Mən çox maraqlı bir tendensiya müşahidə olundu. Məsələn, prezident bu günlərdə hərbi forma giyib Səngərdə olan əsgərlər görüşdü. Birinci vice-prezident qazilərlə görüşdü. Bu belə bir fonda da Qarabağ Komitəsinin miting tələbinə Bakı Rica Hakimiyyəti biz absurd cavab verib müharibə tədbirləri aparmamaq. Sizcə bu hakimiyyətin bu məsələdə Qarabağ məsələsində mövqeyində vahid bir mövqe yoxdur, yoxsa bunu iki cür, bəli, sual aydındır. Biz bunu dünənləri Qarabağ Komitəsinin iclası edib və kifayət dərəcədə belə deyək ki, müzakirə edib. Birincisi, bizə böhtan atılıbdır. Yəni ki, müharibə təbliğatı. Qarabağ Komitəsi Qarabağa azadlıq şüarı ilə Qarabağ azad olunsun, köçkünlər yerinə qayıtsın. Bu şüarlarla belə deyək ki, miting keçirir. Bu şüarlarda müharibə təbliğatı var. Biz torpağımızın azad olunmasını istəyirik. Və deyirik ki, sülh yolu ilə ya azad elə, ya hərb yolu ilə azad elə. Hərb yolu ilə azad eləmək, biz torpağın başqa qanunda belə bir şey var.
Əgər biz istilaçı müharibə təbliğatına çağırış eləsək, başqa bir dövlətin ərazisini çağırış eləsək, hə, biz də oradan da müharibə təbliğatı aparmış olduq. Biz istilaçı deyirlər, biz bir beynəlxalq hüququn, yəni Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə əsasən işğal olunmuş torpaqlarını hər bir dövlət azad etmək hüququna malikdir. Bundan başlamış olaraq Azərbaycanın özünün, Azərbaycan xalqının iradəsi, Azərbaycan dövlətinin, Azərbaycan hakimiyyətinin də mövqeyinə əsaslanıb deyirik ki, Qarabağ azad eləmək lazımdır. Biz cəmiyyəti və hakimiyyəti, cəmiyyəti oyandırırıq, o cümlədən də cəmiyyətdən deyirik ki, hakimiyyətdən tələb olunsun ki, Qarabağı azad elə. Hakimiyyətdən tələb eləmək nə vaxtdan müharibə təbliğatıdır. Bu, faktik olaraq bizə böhtandır və biz qərara gəlmişik ki, bundan əlaqədar belə bir xüsusi tam qaydasında məhkəməyə müraciət edək ki, Qarabağ Komitəsini faktik olaraq cinayətdə suçluyuz. Belə bir şey yoxdur. Biz torpaqlarımızın azad olunmasını istəyirik. Mən maraqlıdır ki, hakimiyyət dedik ki, sözləyək. Sizin sualınızın ikinci hissəsi qaldı. Yəni, hakimiyyətdə bu məsələyə vahid bir mövqə yoxdur. Tamamilə doğrudur. Yəni, biz onda fikirləşirik ki, ya Bakı şəhər icra hakimiyyəti bu məsələyə olduqca, başqa söz deməkdir, belə hüquqi savadsızlıq nöqteyi nəzərindən yanaşıbdır buna, ya da ki, bu siyasi qərarın tərkib hissəsidir. Ümumi siyasi qərarın tərkib hissəsidir ki, heç cür, yəni oldu da bu nədir? Yəni ki, mən Qarabağı, yəni hakimiyyət özlərinə götürürmü ki, Qarabağı azad etməyəcək. Belə çıxır ki, Qarabağı azad etməkdən imtina eləyir. Yəni buna görə də biz tələb elədik ki, izahatı verilsin. Yəni yüksək səviyyədə izahatı verilsin ki, bizi böhtan atmışsınız, yoxsa bu nədir? Bizi müharibə təbliğatında günahlandırmaqla Qarabağı azad eləməkdən imtina eləyirsiniz. Belə çox bayanlar açıqlanan sonra çox maraqlı xəstələr getdi. Ermənistan Müdafiə Naziri Azərbaycanın hələ bəyanatlar verir. Çox maraqlı ki, Azərbaycan tərəfi buna adekvat bir cavab verə bilmədi. Sanki elə bil ki, biz Ermənistan torpaqlarını işğal eləmişik. Ermənistan, o situasiyada adekvat cavab verilməməsi səbəbindədir. Daha çox haqlı tərəf kimi Ermənistan tərəfi. Bəli, çox təəssüf ki, bu yeni tendensiya deyilir. Yəni ki, dəfələrlə Ermənistan məxmər inqilabdan sonra Ermənistanın yeni hakimiyyəti Qarabağ məsələsində öz mövqeylərini, öz ölkələrini möhkəmlətmək üçün, öz elektoratını möhkəmlətmək üçün Qarabağ məsələsində sələflərindən də artıq kəskin, sərt bəyanatlarla çıxış eləyirlər. Keçən ay, ay yarım bundan əvvəl, onların təhlükəsizlik xidməti demiş ki, biz Araz çayı qırağında şəhər salacağıq, nəinki torpaq qaytarmaq. Ararat Mirzayan Moskvada çıxış eləmişdi ki, dövlət dumasında ki, biz torpaq qaytarmaq fikrində deyilik. Paşinyan çıxış eləmişdi və təbii ki, Müdafiə Naziri çıxış elədi son vaxtlarda ki, biz artıq yeni ərazilər, onda yeni müharibə. Bütün bunların fonunda bizim cavablarımız yalnız Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin cavabları və bizim bəzi belə deyək ki, qanaqlardan sonra Müdafiə Nazirliyinin də Vaqif Dərgahlının simasında cavablar olmuşdu. Bu, adekvat cavablar deyil. Adekvat statusda olan adamların cavabları deyil. Biz bunu tənqid elədik, çox bizim tənqiddən bir həftə keçəndən sonra, məhz siz deyən kimi ki, dövlət başçısı da hərbi paltar giyib gedib gələndən sonra, nəhayət Xarici İşlər Naziri də özü artıq və Müdafiə Naziri özü də gecikmiş olsa da, mən bunu gecikmiş ritorika deyirəm, gecikmiş olsa da normal bəyanatlar verdilər, yəni normal fikirlər səsləndirdilər. Amma çox təəssüf ki, bu hər dəfə mütləq cəmiyyət qınağa doldurulmalıdır mı ki, bunlar belə cavab versinlər? Onlar bilsinlər ki, onlar cavab vermədikcə. Azərbaycan xalqında ümidsizlik yaranır, Azərbaycan cəmiyyətində ümidsizlik yaranır, Azərbaycan gənclərində, sabah perspektivi əsgər olan gənclərdə ümidsizlik yaranır. Bu ümidsizliyi yaratmamalıdırlar, onlar yaratmamalıdırlar ki, sabah bunlar bu cəmiyyəti bütövlükdə niyə bilir ruhdan sağlarsınız? Heç olmazsa sözlə, hələ bir əməldə bir şey yoxsa, sözlə bir hərəkət eləyin ki, cəmiyyətdə ruh yaransın. Cəmiyyətdə ruh yaranmayanda üstəgəl biganəlik yaranır. Siz fikir vermişsiniz də, cəmiyyətdə Qarabağ mövzusuna istənilən səviyyədə reaksiya yoxdur. Nəinki diqlasın yanmasını. Yəni, bir də maraqlı bir informasiya müharibəsi gedir, belə deyək. Həm bəli. Bu informasiya müharibəsində Azərbaycan həm xarici media, dünya mediasına çıxmaq üçün çox resursları kifayət qədər azdır. Biz ermənilərlə müqayisədir. Bunun qabağını almaq üçün, bir informasiya müharibəsini irəli getmək üçün, daha çox haqlı tərəf olaraq öz mövqələrimizi gücləndirmək üçün hansı addımlar atılmalıdır sizcə? Valla, bu addım yox, bu çox ciddi məsələdir. Bu, dövlət proqramı olmalıdır. Dövlətin bu barədə xüsusi bir konsepsiyası olmalıdır. Bu, informasiya təbliğatı, informasiya müharibəsini udmaq, Azərbaycan kimi indiki statusda olan, yəni erməni qarşısında Ermənistan və dünyaya yayılmış erməni lobbisi ilə
bütün bunların hamısını elmək üçün gərək böyük bir proqram hazırlanıydı. Şəxslər yetişdirilirdi. Ayrı-ayrı fərdlərə haradasa lobbiçiliklə əlaqədar pul verilmək məsələsi deyildi. Rusiyanın istənilən analitik verilişlərində 2-3, ən azı bir də erməni də olsa iştirak edir. Nədən indiyənə qədər həmən pulların hesabına Azərbaycandan belə deyək ki, adamlar yetişdirilməyibdir, göndərilməyib ora, olanlara dəstək verilməyib kifayət dərəcədə ki, orada məhz çıxsınlar, danışsınlar. Bir nəfər çıxanda da, tutaq ki, Fuad Abbasov ona qarşı da xüsusi bir kampaniya təşkil olunubdur. Yəni, bu informasiya təhlükəsizliyi, təhlükəsizliyi yox, informasiya təbliğatı, informasiya müharibəsi çox ciddi məsələdir. Bir Rusiya bu saat heç kəs qalib gələ bilmir. Bir Russia Today layihəsi ilə artıq Avropa ölkələri deyilir ki, yığışdırın bu Russia Today. Çünki gecikiniz təbliğatı elə aparırlar ki, da ki, Avropanın özündə oturub Rusiyaya inananlar var ki, Rusiya yəqin düzgün yoldadır. O mənada bu məsələni yəni, sadəcə olaraq ki, deyək ki, bir informasiya təbliğatı ilə nə işdir? Lobbiçilik, bizim çox zəif olan diaspora komitəsi və diaspora komitəsinin apardığı tədbirlər ki, yetərli deyil, bu məsələ belə olmalı deyil. Bununla əlaqədar geniş işlər görülməlidir. Geniş işlər görülməlidir. Layihələr, qeyri-hökumət təşkilatları var ki, pullar ayrılır. Məhz elə pulların çoxu bu işlərə ayrılmalıdır. Ki, gedin bu işdə, bu layihələrlə gedin, Rusiya ilə mətbuatı ilə işləyin, ingilis dillilər ingilis mətbuatı ilə, xarici mətbuatla işləsinlər və Azərbaycanın haqlı mövqeyi ortalığa qoysun. Yoxsa çox pis. İndiyənə qədər biz onu görməmişik.